Sutkalıq yoluxma sayı 2000-i keçdi. Ölkə üzrə ən çox yoluxma 53,7% ilə Bakının payına düşür. Bakıda ən çox yoluxma isə Binəqədi rayonundadır. Burada yoluxma faizi 14,9% təşkil edir. Yoluxma artdıqca narahatlıq da artır. Düşünürəm ki, elə artmalıdır da. Ona görə ki, yoluxma sayının artması həm yaxınlarımızın daha tez yoluxma riskinin olmasına, həm də yenidən sərt karantin rejiminin tətbiq olunmasına işarədir. Bir neçə ay bundan öncə yoluxma sayı bizim ölkəmizdə həqiqətən kəskin formada azalmışdır. Bu da insanlarda biraz arxayıncılığa səbəb olmuşdur ki, artıq pandemiya bitir, artıq normal həyatımıza qayıda bilərik, bəzi qaydaları unuda bilərik. Bu bizə dərhal onu sübut elətdirdi ki, hələ tezdir bu barədə düşünmək, pandemiyanın sonu barəsində düşünmək, bu qaydaları unutmaq hələ tezdir. Xatırladaq ki, mart ayının 18-də ölkəmizdə rəsmi olaraq Britaniya ştamının aşkarlandığı açıqlanıb. Həkim infeksionist bildirdi ki, yeni ştamın yoluxduruculuq qabiliyyəti daha çoxdur. Ağırlıq dərəcəsi bizə məlum olan ştamdan daha azdır. Yəni, xəstələr bu Britaniya ştamından yoluxduğu zaman xəstəliyi o qədər ağır keçirmirlər. Qeyd edək ki, hazırda ölkəmizdə aktiv koronavirus xəstəsi 20.021 nəfərdir.